Hər vaxtınız xeyir olsun əziz Zəka Tekstil izləyiciləri. Xoş gördük hər kəsi yeni gündə, yeni saatda. 31 dekabra qədər möhtəşəm kampaniyalarımızı, yorğanlarımız, bəli, qış yorğanlarımız üzərində elan etdik. Öncədən ünvanı təqdim edim sizə. Ünvanımız yerləşir Sədərə Ticarət Mərkəzi, Şirinyat Bazarı, sıra 17, mağaza 61-də. Zəka Tekstil mağazasının birinci filialı. İkinci filialımız Sədərə Ticarət Mərkəzi, Şirinyat Bazarı, sıra 14, mağaza 38, 40-dadır. Bəli, bildiyiniz kimi. Deməli, yorğanımızın gözəl qablaşdırılması, ideal bir fonu, möhtəşəm bir çantası var. Gözəl şəffaf paketlərdən hazırlanmış çanta ilədir. Və qeyd edim ki, məhsullarımızın müxtəlif rəng formaları var. Brend olaraq gördüyünüz kimi ideal bed brendinə məxsusdur. Çox ideal, çox gözəl, keyfiyyətli bir məhsuldur. Və qeyd eləyim ki, sizə ideal bed sözünün anlamı elə yatağımızda bizim üçün bu sözü kəşf edir. Qüsursuz yatağım anlamını verir. Yəni məhsulumuzun keyfiyyətlərini, bəli, qiymətlərinə görə təyin edirik və qiymətlərinə görə təqdim edirik sizlər üçün. Deməli bu məhsulumuz 2 nəfərlik yorğanlarımız, tək nəfərlik yorğanlarımız mövcuddur. Mənim məqsədim sizləri həm qiymətlərlə, həm də risunkalarla tanış etməkdir. Odur ki, məhsulumuzun ilk öncə hamıya maraqlı olduğu kimi tək nəfərliyinin ölçüsü 1.60-ın 2.20-yə, qiyməti 18 manatdır. Məhsulumuzun 2 nəfərliyi 2-nin 2.20-yə, qiyməti isə 20 manatdır. Yəni təklə taxtın arasında böyük bir qiymət fərqi yaratmadıq ki, insanlar rahat seçimlər edə bilsinlər. İnsanlar dedikdə bizim internet izləyicilərimiz hər zaman bizlər üçün doğmadır, bizlər üçün əzizdir. Yaxınlaşıb bu gözəl keyfiyyətli məhsulları internet üzərindən gəldiyimizi desəz sizlər üçün təqdim edərik. Və satışla məşğul olan müştərilər də bizi izləyirlərsə, satışla məşğul olduğunuz üçün sizlərə tam fərqli bir qiymətlər təqdim olunacaqdır. Yəni xüsusi endirimli qiymətlər var. Yəni xüsusi endirimli qiymətlərin də başlıcası başlanğıcında duran söz budur. Yəni satışla məşğul olanlar sayı çox alırlar. 20 dənə, 30 dənə hər ölçüdən, hər rəngdən yazdıranda ümumi gedir 100 dənə, 80 dənə yorğana çıxır. Baxın, onlara qiymətlər xüsusi olurlar. Məhsulumuzun belə bir gözəl krem rəngi mövcuddur. Bəli, ideal bir məhsuldur və mənim o belə deyək, tanıtım sözlərinin arasında belə bir sözüm var. Bəli, məhsullarımız da o bəzi dırnaqarası həmkarlarımız kimi ikiyüzlüdür sözü, bəli, bu yorğanlara da aiddir. Məhsulumuzun bir üzü sadə, təmiz sadə toxunuşla hazırlanmış, digər üzü isə işləmədir. Və bazardakı məhsullardan bizim məhsulların fərq olaraq üstün avantajı nədir? Mən sizi onlarla da tanış edim. Deməli, məhsullar var ki, bəli, yorğan olaraq, tekstur olaraq eyni formanı göstərə bilər, amma daxili sintefonla doldurulmuş məhsullar var. Bir də bambuqla doldurulmuş, istehsal olunmuş yorğanlar var. Bizim bu məhsullarımızın hər birisi türk istehsalı, yüksək səviyyədə bambuq materiallarla hazırlanmışdır. Tərlətməyən, paltar yuyan maşında rahatçılıqla yuyulacaq dərəcədə mükəmməl, sırığı ideal şəkildə formalaşmış, gözəl bir məhsul növüdür ki, ünvanımızda yer alıb, cəm alıbdır. Məhsulların mən deyərdim ki, ən ideal soft rəngləri ilə sizlərin qarşısındayıq. Yəni burada tünd rənglər, yəni çox allı güllü, belə deyək də, rayon üstü, kənd üstü məhsullar deyil. Sırf elə şəhər cəmaatının da, rayon cəmaatının da zövqüncə seçdiyimiz bir soft rənglərdir. İndi artıq mən deyərdim ki, elə rayon, şəhər qalmayıb. Hər kəsin zövqü maşallah elə şəhər üstüdür. Rayon cəmaatı bizdən inciməsin, elə mən özüm də rayonluyam. Baxın, gördüyümüz kimi gözəl soft rənglərlə sizlərin qarşısında, bəli, sizlərin mən Zəka. Videolarımızı ona görə bəyənməyi unutmayın ki, çox kadrlarımız, çox lentlərimiz YouTube kanalının yaddaşına həsr olunubdur. Videoları bəyəndikcə digər insanların da qarşısına çıxır və zınqrov işarəsini açmağı unutmayın ki, biz canlı yayınlar açarkən bizimlə əlaqə saxlayıb məhsulların görüntüsünü görə biləsiniz. Telefon nömrəmizi xatırladıram: 050 551 97 37. Mən Zəka ilə əlaqə saxlayaraq gördüyünüz bu qış yorğanlarını möhtəşəm çantalarında, bir daha qeyd edirəm, tək nəfərliyini 18 manata, cüt nəfərliyini 20 manata əldə edə bilərsiniz. Həmçinin qarşıdan gələn 31 dekabr Azərbaycan Respublikasının həmrəylik gününə özəl olaraq hədiyyə paketləri də möhtəşəm bir formadadır. Hədiyyəli kimi də harasa getdikdə pay kimi həsr edib hədiyyə edə bilərsiniz mənim əzizlərim. Ünvanımız olaraq sizlər üçün bir daha göstəririk sizə. Baxın, ünvan Zəka Tekstil mağazalar şəbəkəsi. Məhsul satılır Sədərə Ticarət Mərkəzində, Respublikamız Azərbaycan, istehsal türk istehsalları mənim əzizlərim. Təşəkkür edirəm.